bu il çox halledici ildir Türkiyə üçün. O barədə ki, inflyasiyanı durdurmaq lazımdır. Sosial məsələlərin həlli vacib. Çünki maaşlar da get-gedə artırılır. Bu maaşlar artırılanda da bu da inflyasiya da əslində rəvac verir. Bu məsələlərin həlli ilə ciddi məşğul olmalı. Üstə gəldi, Türkiyə seçki ölkəsidir. Bir seçki bitir, başqa seçki yaxınlaşır. Çünki 9 aydan sonra da gələn ilin martında da bələdiyyə seçkiləridir. Elxan bəy, yeri gəlmişkən Ankara və İstanbul üçün nələr fikirləşirsiniz? Bax, bu seçim kampaniyasındakı performanslarından sonra, bunu bir qədər ironiya ilə dedim, Mansur Yavaşın Ankarada, İmamoğlu'nun isə İstanbulda yenidən bələdiyyə başqanı seçilmə şansları sizcə nə qədərdir? Hesab edirəm ki, İstanbul uğrunda çox ciddi mübarizə gedəcək və Erdoğan növbəti hədəfi budur, İstanbulu geri almaq. Onu heç gizlətmir də. Çünki İstanbulla bağlı planları var. Məsələn, Kanal İstanbul layihəsi haqqında seçki kampaniyası dövründə heç nə danışılmasa da, çünki ona görə danışılmadı ki, bu müəyyən suallar doğura bilərdi seçkilərdə. Amma bu mövzu hələ də beynində durur Erdoğan. Yeri gəlmişkən, valinin daxili işlər naziri təyin edilməsi də elə bu planın bir hissəsi ola bilər. Bəli, tamamilə doğrudur. Ona görə bu plan gündəmdə qalır. Bu planın reallaşması üçün də İstanbulda hakimiyyətə bağlı bir bələdiyyə başçısı olmalı. Çünki indiki bələdiyyə başçısı Əkrəm İmamoğlu bu layihənin qətəl lehdarıdır. Bu da ziddiyyət yaranır. Ona görə Erdoğan var gücü ilə çalışacaq ki, İstanbulu geri alsın. Üstə gəlir, elə 2019-cu il bələdiyyə seçkilərində də əslində birinci dəfə 13 min fərqlə qələbə çalmışdı Əkrəm İmamoğlu Binəli Yıldırım üzərində. Sonradan təkrar seçkilərə getməsədi, əslində 13 min səs 20 milyonluq İstanbul üçün böyük səs fərqi deyil. Yəni, Erdoğan var gücü ilə çalışacaq İstanbulu geri alsın və şansları var. Ankara'da amma çətin olacaq, çünki Mənsur Yavaşın reytingi çox yüksəkdir. O, CHP-nin nümayəndəsi sayəsədə, amma o, millətçi bir kəsimdən gələn bir insandır. Həm millətçi kəsimin səsini ala bilər, həm solçuların səsini ala bilər. Bu baxımdan düşünürəm ki, Ankaranı almaq çətin olacaq. Amma Erdoğan üçün Ankaradan vacib İstanbuldur. İstanbulu isə geri almaq şansı var. Amma Ankarada da səs istirə bilər yavaş, çünki Türkiyənin qururu sayılan, millətin gözlərini dolduran İHA və SİHA-larla bağlı o kampaniyadakı çıxışı həqiqətən çox hiddətlə qarşılandı. Yəni, ola bilər ki, bu kontekstdə bir qədər səs istirsin, amma Türkiyə cəmiyyəti elə bir hərəkətli cəmiyyətdir ki, bəzən seçki dönəmində baş verən həmin o emosional gedişləri unudur və daha uzun müddətli hədəflər uğrunda savaşır. Elxan bəy, mən bir...